Mənim ən sevdiyim fənd Osotogari. Bu fənd elə də asan deyil. Amma çətinliyi gəlir bacararsan. İndi isə mənə diqqətlə baxın. Birinci yaxa qol zaxvatı götürürük. Sonra sağ ayaq gedir bizə qabağa, sağ ayağını bir yerdə çəkil. Ondan sonra o birisi ayağla zərbə. Siz Osotogarini gördünüz. İndi isə ciddi məşqlərə davam edirik və İslam oyunlarda qızıl medal qazanmaq istəyirik. Bütün idmançılara uğurlar.